Hürmetli tədbir iştirakçıları, ikinci panelimizin başlığıydı. Bu panelin mövzusu milli ödəmə sistemləridir və paneldə iştirak edir Fərid İsmailzadə, Qolumbiya CEO, Cəlal Orucov, Milli Kart Direktor, Emin İsmailov, Atabank Şöbə Müdürü, İslamov, üzr istəyirəm, Elnur İslamov və Rəşad Əliyev, Azərbaycan, Startup Azərbaycan və İlk Addımlar layihəsinin rəhbəri. Hamınızı dəvət edirəm bu paneldə aktiv iştirak edəsiniz. Suallarınız varsa, suallarınızla suallarınızı verin. Sizin marklandırın bu sistemi, suallarınızı verin. İlk olaraq istəyərdim ki, panel iştirakçıları özlərini təqdim edəsinə və rəhbərlik etdikləri işlərlər qurum haqqında biraz məlumat versinlər. Ola bilsin ki, iştirakçılardan kimsə xəbərdar deyil və ya yeniliklər haqqında öyrənməsin. Buyurun, təqdim. GoldenPay Azərbaycanın ilk internet ödəmə sistemidir. Yəni, istənilən şirkət, təşkilat, dövlət orqanı və bölünü olan fiziki şəxs göstərdiyi xidmət və ya satdığı məhsula görə internet üzərindən ödəmə qəbul etmək istəyərsə, yəni plastik kartlar vasitəsi, bank kartlar vasitəsi internet üzərindən ödəmə qəbul etmək istəyərsə və bunu ən təhlükəsiz və ən rahat şəkildə qəbul etmək istədiyi zaman GoldenPay xidmətlərindən istifadə edə bilər. Bugün təxminən 300-ə yaxın şirkət, təşkilat, dövlət orqanı və fiziki şəxs də artıq GoldenPay saytlarında istifadə olunur. Bundan əlavə, bu bizim, belə deyilir, business to business, yəni bizneslərə olan xidmətimizdir, yəni şirkətlərə olan xidmətimizdir. Bundan əlavə bizim insanlara olan, yəni istehlakçılara olan B2C xidmətimiz isə hamının yəqin bildiyi hesab.az portalıdır. Bu portal vasitəsilə əhalimiz bu günlərin bütün növ kommunal ödənişlərini, bütün növ mobil operator, internet provider, kabel TV kimi ödənişlərini internet üzərindən həyata keçirdilər. Qısaca olaraq Milli Kart haqqında danışmaq istəyərdim. Milli Kart bir kart prosesinin mərkəzidir. Belə deyək, artıq bir ildən çox yalnız banklara yox, digər təşkilatlara da xidmət göstəririk. Onlardan biri ilə GoldenPay şirkətidir. Bizim üzərimizdən elektron ticarət imkanlarına yararlanır. Bununla bərabər olaraq həm Milyon şirkəti ilə də əməkdaşlıq edirik. Onlar da bizim üzərimizdən bəzi ödənişləri qəbul edirlər kart vasitəsilə. Hazırda bir çox istiqamətlərdə işləyirik, ancaq ənənəvi olaraq banklara xidmətlər göstəririk. Həm ənənəvi olaraq bankomatlar, post terminallar vasitəsilə ödənişlərin qəbulunda, kartların buraxılışında, həm elektron ticarətdə, həm də bir neçə yeni layihələrimiz var. Onları sözün doğrusu hələ açıqlamaq istəmirəm, ancaq yaxınlarda görəcəksiniz. Limitdə götürsək, daha çox IT yönümüz şirkəti, IT sahəsində banklara outsourcing, bankları və digər təşkilatlara outsourcing xidmətlərini göstəririk. Qısaca olaraq bu qədər. Çox sağ olun, Dolubay. Bank olaraq daha çox innovativ texnologiyalara, innovativ oyunlara nəzər götürən bir banka və bu yaxınlarda bizim panellərlə əlaqəli olduğu üçün demək istəyərdim. Daha çox bir alternativ kommunikasiya kanalları kimi görürük. Mobil bank və SMS təhlükəsizliyi ilə bağlı, yəni internet bankingdəki ən önəmli məsələlərdən biri də təhlükəsizlikdir ki, onlarla bağlı qısa bir təqdimatım olacaq. Mən əsasən yəni ki, bu ödəmə sistemlərinin daha çox burada idarəçilər və səhərdir, mən daha çox istehlakçı kimi işləmək edirəm. Yəni bunu deyəndə nə edirəm? Yəni daha çox developerlərlə və bu tələbata uyğun olaraq müəyyən şərtlərə baxıram və bu tərəfdən yəni ki, Azərbaycanda kifayət qədər problemlərin olduğunu görmüşəm və ümid edirəm ki, inşallah bu paneldə bu barədə kifayət qədər söhbət gələcək. Rəşad bəy əsasən bura ona görə dəvət eləmişdi ki, Rəşad Azərbaycanda ilk start-up sahiblərindən biridir və bir çox layihələrində məhsul onlayn ödəmə, internetdən ödəmələrdən istifadə edib. Yəni, onun kifayət qədər böyük təcrübəsi var və bu təcrübəsini də bu paneldə bizimlə paylaşacaq və sizi maraqlandıran suallarınızı cavab edəcək. Siz, Elnur müəllim, siz prezentasiya eləmək istəyirsiniz. Onda prezentasiyası hazırlayaq. İcazəsiz də kürsüdən. Buyurun. Bildiyiniz kimi, hörmətli
kapital iştirakçıları. İnternet banking deyəndə bir bank tərəfiyle, bir bank prizmasından baktığınız zaman daha çox burada təhlükəsizlik məqamlarına rast gəlirik. Yəni, Fərid bəy də qeyd elədiyi kimi, hər nə qədər lokal vəziyyətdə, lokal bazarda bu tədbirlər görülsə də, bunun bir də Visa və Master səviyyəsində, bir böyük dünya səviyyəsində bu risklərin azaldılması yönündə tədbirlər görülür. Bugünkü təqdimatımda panelimizlə yaxından əlaqəli olduğu üçün daha çox bank bazarında hansı xidmətlər var, nələr bizi gözləyir yenilik olaraq və ən son təhlükəsizlik tədbirləri nə səviyyədədir və nə dərəcədə qorunur. Birinci, hər şeydən öncə bir marketing, marketolog kimi baxsaq, bir internetə bilirsiniz ki, bir məcradan çox böyük bir kütləyə xitab edəcək bir potensialdır və çox cüzi bir yatırımdan böyük kütlələrə informasiyanı istər fərdi, istər toplu şəkildə göstərmək olur. Burada mobil bank xidməti yaxında artıq start veriləcək bir çox bankda da artıq bu perspektivdə göstərilir. Atabankda bu artıq başlanılır. Bunun xüsusiyyəti nədir? Ümumiyyətlə, mobil bank deyəndə biz dünyadakı təcrübədə nə anlamalıyıq? Yəni, 7-24 saat ilin hər hansı bir günündə bunu biz faydalana biləcəyimiz bir məcradır. Real vaxt rejimində bunu istifadə edə bilirik. Real vaxt deyəndə əməliyyatı bir gün sonradan gözlənilmədən, yəni heç gecikmə, heç bir şey olmadan real vaxtda əməliyyatda bankın müvafiq proqramında qeydə alınması deməkdir. Və istənilən yerdə buna qoşulma imkanı verir bizə. Əsasən, bankın yeni bir xidmətlərindən, ümumiyyətlə, bank bazarında yeni xidmətlərdən biri də Android və iOS sistemlərində normal sayt məlumatlarında daha çox internet saytının bu vasitələ, bu platformalardan girib faydalana biləcəyimiz bir daha çox məlumat xarakteridir, çox əməliyyat eləmək olmur buradan. Və təhlükəsizlik məsələləri ilə bağlı qısa olaraq deyə bilərik ki, nələr var burada? Yəni, birincisi, MasterCard-ın da belə bir xidmət var. Daha çox burada Verified by Visa adı altında normal bankomatdan hər bir şəxs bunu eləyə bilər. Bilirik ki, Azərbaycanda əsas iki operator var bu prosesi üzrə. Bir milli kartdır, sizin rəhbərləriniz durum, bir və AzərCard. Sizcə rəqabət mühiti var mı burada? Siz özünüzü onlara rəqib görürsünüz mü? Onların fəaliyyətini izləyirsiniz mi? Onlardan fərqli nəsə etmək çalışırsınız mı? Sözüm doğrusu, həqiqətən də ilkin olaraq MilliCard yaradılanda bazarda yalnız AzərCard var idi və MilliCard yaranında əsas məqsədlərdən biri o idi ki, bazarda bir rəqabət yaransın, həm xidmət haqları baxımından, həm də xidmətlərin keçdiyi baxımından. Sözüm doğrusu, gəlin nəzərə alsaq ki, biz eyni bazarda fəaliyyət göstəririk və əlbəttə ki, aramızda rəqabət var və bu rəqabət əsasən indiki halda, bugünkü gündə əsasən xidmətlər ətrafında qurulur. Bizim tərəfimizdən göstərilən xidmətlərin çeşidliyində, fərqliyində, istifadəçilər tərəfindən istifadənin yüngüllüyündə, qoşulmanın yüngüllüyündə əlbəttə ki, bu bir-birimizi monitoring edirik, çalışırıq, çox uzaq qalmayaq. Lakin nəzərə almaq lazımdır ki, artıq bank bazarı demək olar ki, yerinə oturub və hazırda bəlkə burada oturanlar mətbuatla diqqətlə tanış olurlar və görürlər ki, artıq bir tendensiya bazarda var ki, əksər banklar öz prosesing şirkətlərini yaradır və yalnız bir banka xidmət göstərən bir prosesing şirkətləridir bunlar. Və demək olar ki, getdikcə, belə deyək də, qısa müddətli bu bazar yavaş-yavaş multi-banking təşkilatları, MilliCard, AzərCard kimi təşkilatlar üçün azalacaq və bu məqsədlə də artıq biz öz MilliCard kimi öz biznesimizi çalışırıq, öz investisiyası edək və digər sahələrə daha perspektiv, daha belə deyək, outsourcing baxımından zəif olan sahələrə, biznes segmentlərə yönələk
və bərabər olaraq tək banklar, banklar çox xidmətləri yox, həm də artıq MediaCard demək olar ki, keçən ildən başlayaraq öz birbaşa hansı məhsullarını bazara çıxardı və birbaşa kart sahibləri deyəmi, istifadəçilər deyəmi, onlara birbaşa öz xidmətlərini təklif etməyə başlayır ki, artıq banklardan banklara bağlı vəziyyətdə qalmayaq. Bank, bank olarak bildiğim kadar bizim bank Azerkart merkezindeyik. Her bir bankın bu yakınlarda standart bankta da açıldı bilirsiniz. Yani bu sadece bir bank olarak bir komersi teşkilatı strukturu olduğunu nezir alarak her şeylerini bu ameliyatlarda minimuma salmaktı. En esas başlığı sebepti. Ve daha çok da bu sahedeki yeniliklerden daha operatif şekilde faydalanılması üçündü. Yani misal üçün diyelim ki hansı modulların Azerkart'ın bazasında veya Milli Kart'ın bazasında olmayan modulları daha operatif şekilde öz müşterilerine daha yaxşı bilmeli, daha geniş. Yani bu sebeplerden daha çok bunu görürüz. Aydındır. Cəmən, İlhu Bey, var ki, Azerkart'da veya Milli Kart'da olmayan hər hansı bir modul var, istedikleri vaxt əlavə edə bilsinler vs. Xəzləri minimum sağlar, salsınlar vs. Elə olmazdı ki, məsəl üçün sizin sistem global çox funksional olardı, hansı ki bu bankların tələb etdiyi bütün modulların sahib olardı və ya siz çox rahatlıqla bu modulları əlavə edirdiniz ki, bütün banklar sırf öz prosesi mərkəzini açmaqdansa sırf sizin məhsulu istifadə edir. Mən belə mən bildiyim qədər sizin hal-hazırki müştərilərinizə əsasən banklar və bu prosesin mərkəzlərinin açılması sizin müştərilərinizin itməsinə gətirib çıxaracaq və bu sizə təbii ki bir ziyandır. Ümumiyyətlə siz o barədə nə düşünürsünüz? Bankları geri qaytarmaq üçün belə axır belə deyəndə 2 ildə açılan prosesin mərkəzləri nəzərdən keçirsək axırıncı standart bank idi. Özünüz görürsünüz ki, bu bank... Maşiyasa çox əziyyət çəkdim o əsas bu retail bankçılıqda ciddi mövqeyə malik olan banklar olur və nə prosesing arasında olan rəqabət necə varsa, banklar arasında da o rəqabət bəlkə qat-qat ondan da yüksəlidir. Ona görə banklar əksər hallarda çalışırlar belə bir prosesing yaratmaqla əlbəttə ki, müəyyən şəkildə öz xərclərini aşağı salsınlar. Ancaq əsas məqsəd odur ki, rəqibindən daha fərqli üslubda deyəmi, fərqli bir paketlərmi deyəmi, xidmətləri göstərsinlər. Sözün doğrusu, burada bir şey vurgulamaq istəyirəm. Kart sahəsi elə bir sahədir ki, daha çox konservativ sahədir. Həmin bu Visa, həm Visa, həm MasterCard beynəlxalq kart təşkilatları əsasən xidmətlər istifadə olunduğu halda əsasən bu şirkətlər vasitəsilə xidmətlər istifadə olunur. Onlar çox konservativdir və hansısa yeniliklər belə deyək də, bazarda indi çox güman ki qidər əzbəri olan bu NFC, Near Field Communication texnologiyalarını istifadə etməklə, mobil telefonlar vasitəsilə ödənişləri etmək məsələsi gündəmdədir. Ancaq əsrar olsun ki, bu məsələlər artıq 2 ildən çoxdur ki, gündəmdədir. Ancaq beynəlxalq kart təşkilatları bu sahəyə hələ də belə deyək, çox diqqətlə yanaşmırlar və burada prosesing şirkətləri daha çox onlardan ilk addımları, ilk sənədləri belə deyək, gözləyirlər, ilk tələblərini gözləyirlər ki, bu cür texnologiyaları tətbiq eləsinlər. Prosesing mərkəzlərinin açılması bankomatlarda öz təsirini göstərilir. Məsəl üçün, hər hansı bir bank öz prosesing mərkəzini açır, təbii ki, onun bankomatları onun prosesing mərkəzinə keçəcək. İndi mənim istifadə elədiyim kart başqa bankın kartıdırsa və o milli kartdan istifadə etsəm, mən o öz prosesing mərkəzi olan bankın bankomatına pul çəkə biləcəm. Texnoloji olaraq sizdə kart Visa ya MasterCard-sa, beynəlxalq kart təşkilatlarının logosu daşıyırsa, o deməkdir ki, necə ki, xaricdə bu kart işləyir, eyni şəkildə istənilən Azərbaycan daxili istənilən bankın bankomatında fərq etmək, öz prosesində xidmət olunur, ya milli kartda, ya azəri kartda bu kart keçirilir. Sadəcə burada sizin kartınızı sizə təqdim edən bankın xərcləri fərqli olur. O da artıq
hansı dolayısıyla onun müştərilərdən hansı xidmət haqqı şəkildə götürülür bu hallar, bu xidmət haqqları. Ancaq yenə də nəzərə alsaq ki, həm bizə, həm Mastercard tərəfindən bu sahədə bəzi işlər aparılır. Bu xidmət haqqları banklar arası əməliyyatlara tətbiq olunan xidmət haqqları getdikcə azalır. Demək olar ki, bankların da imkanları daha genişlənir bu xidmət müştəridən götürülən xidmət haqqları aşağı satsınlar. Çox sağ olun. Fərid Bey, siz hal-hazırda onlayn ödəmə bazarında qılınc oynananlardansınız. Hansı ödəməyə, hansı sahibdə, hansı bir ödəmə eləyəndə mütləq orada Golden Bean logosunu biz görürük. Ümumiyyətlə, bazarda vəziyyət necədir? Məsəl üçün, keçən ilə bu il arasındakı fərqi deyə bilərsiniz, artış var mı, azalma var mı? Ümumiyyətlə, bir rəqəmlər çəksəz, olaq yaxşı olar. Çəkməsəz də ümumiyyətlə, faizi deyin, yəni artım faizi olsun. Yox, deyərməsi çox transfer düşür. Məsələn, yerə bilir. Kis tərəfə sual edə nə qədər qazanırsam, onunla dedim. Deməli, merchant tərəfdən, deməli, 300-ə yaxın merchant var. Merchant biz ödəmə qəbul edən şirkətə deyirik də, yəni şirkət təşkilat, bölümlü fiziki şəxs, hökumət orqanı və s. deyirik. Təxminən bunun 20-25-i hökumət təşkilatıdır. Məsəl üçün, tələbə qarşı dövlət komissiyası var bizdə orada. Ekologiya Nazirliyində ofçuluqla məşğul olmaq istəyirsə, onun lisensiyasını belə internetin ödəyib ala bilərsiniz. Hələ ödəyən olmuqdur, mu? Çalışırıq ki, vergilər olsun, dövlət yol polisi olsun, onlara müraciət edəmişik, məktublar göndərmişik, dövlət sosial müdafiə fonduna müraciət edəmişik, indi görə onlara cavab gözləyirik. Yəni, bunların öz dövlət var, özəllər var, yəni bildiyimiz bütün mobil operatorlar var, hətta dövlətin sahib olduğu kommunal xidmətlər, ışıq, sudur və ya ev telefonları, onlar var. Yəni, bu tip, yəni, bu şirkət tərəfləri belə çoxlu güvənli, yəni fiziki şəxs olub, güvən alıb hesab açıq, internet üzərindən ödəmə qəbul edənlər var. Amma belə bir şey deyim sizə, okey, bu birinci mövcudə. Bunların hamısının yaratdığı dövrəyə təxminən, tam iyun ayının rəqəmini deyirəm sizə, 3 milyon 150 min oldu manat azayan bir ayda. İnanırsınız, həmən 3 milyon 150 minin 3 milyonunu eləyir hesab açıq. Cəmi 150 minini eləyir o digər dediyim 300 hesab açıq da 50 mövcudda səhvləncək, şırka, su, yıxsar hamısı belə 50. Və 300 çıxılsın 50, qalır 200. 250 merchant bir yerdə eləyir 150 min dövrəyə. O 150 min dövrəyənin də 50-sini eləyir bismat.az, səndə fonyaz var idi. Sattım. Bismat.az eləyir 50. Qalan 100-ə yaxın olur bir bağca getmişdiniz, zannə eləyir Park Sinema.az. Park Sinema biletləri satılır. Qalan 30-lar o da ondan bunlar belə ödə. Yəni, bəzən gördüyünüz kimi, yəni, biz burada start-uplardan, gənclərdən, gənc ideyalardan, biznesədən danışırıq. 200-ə yaxın elə bir biznes gəlir, qoşulubdur, amma dövrəyə həqiqətən sıfırdır. Yəni, nə qədər selektor, amma bəzən var, bizdə qoşulubdur. Həqiqətən, yəni, acından da deyə biləcəyiz, istənilən məşhur elektor, amma bəzən bizdə qoşulubdur. 5-10 min ayrı dövrə eləyəm, aramat azından tutmuş. Nə bilim, mən, ayrı batırırsa qoşulub bizlərdən. Yəni, kim bilirsiniz də Topshop-dur və s. kim bilirsiniz, hamısı qoşulubdur, yəni, qəti kuruş övrəyə edir. Yəni, vəziyyət elədir, yəni, əsas övrəyəni verir kommunal xidmətlər, mobil operatorlar, internet provider, kabinet televiziya və landline, yəni, abişin telefonu üçün. İndi gəlin şeylər danışaq, bölmələr danışaq, yəni, bu 2010-cu ilin avqustunda mən burada otursaydım, mənə sual verir, mən sizə 350 min övrəyə edəcəkdim ayda. İndi sizə deyirəm 3 milyon 150 min. Yəni 2011, 2012, 2013-cü ildə avqust gələcək. Yəni təxminən bizim expectation-ı 3.5 milyon olmalıdır avqustda. Yəni neçə dəfə böyümə oldu? 10 dəfə böyümə oldu içində. Yəni ayda bir ortalama düşür 10% böyümə, 9% böyümə ortalama. Standart, stabil böyümə göstərir. Transaksiyanın sayı və ödənişlərin sayı. Hesabınız user base-də baxsa burada 65 min istifadəçi var. Ayda da 5 min istifadəçi orada böyüyür. 5 minin gəlir gətirəndə təxminən 1000 manat aylıq gəlir olur da mən belə başa düşürəm. Yəni 20-30% gəlir olsa, parkmer özləri çoxdur faizlərdə, gəlir faizlərdə. 1000 manat, 1500 manat gəlir. Yəni bu 5 nədən yəni sıfır. Yəni dükkan açsaydı ya çay açsaydı, onu daha çox gəlir edəcək. Yox, 5000-in axı bir nə qədəri də... Hələ xərcləri də gəlir. Yox, olmuyor. Offline axı olmaz çoxdur. Offline zaman kəşf edilməsi var. O da var yenə də, amma böyük deyil gəlir. Yəni, deyilə bu hesab azından istifadə edən daha çox. Peki, olmaz mı ki, yəni sizin üstündə düşəcək yenə də? Burada tutaq ki, parfümeriya sahəsində çalışan, yəni bu online ödənişləri təşkil etmək üçün yenə də siz özünüz
bir təlimlər keçirilsin və yaxud da bir tutoriallar hazırlansın ki, yəni adam başa düşür ki, okey, mən bununla öyrənməyimdən özü bir dəqiqə bir onlayn bir satışla bağlı iş görmək istəyirəm, amma bu necə olacaq, haradan necə gələcək, bu necə gələcək mənə, əlaqə satan profesyonel əməkdaşlarım, okey, amma məlumat verirlər. Mən bundan nə dərəcə mənim aralı olacaq ki, mən kartla ödəniş qəbul edeyim, yoxsa keşlə qəbul edeyim. Bunlar sizin belə... Gəlin belə danışalım da. Barınız olacaq belə danışalım. Gəlin belə danışalım da, birbirimizə səmimi olalım. Mən təlimə, treyningə və s. inanan insan deyiləm. Yəni, mən insanı öz üzərində işləyib, özü oxumasına, yəni kimsə gəldiməsindən çox, yəni kiməsə getməsində s. inanan. Problem nədir? Nəyə görə məsələn, çünki həmin aramat lazım 5000 bizim üzərində dövriyə varsa, məsələn, başımın cavabərinin 50000-də offline dövriyəsi var, yəni cash dövriyəsi var, mən əminəm buna. Buna səbəb nədir? Əlbəttə, yəni internet ödənişlər zamanı pul kartdan sildir və həmin bank hesabına düşür və bunu siz vergisini ödəməlisiniz. Və yəni yoxlaması var, avrusu var və s. Və yəni bugünləri məhsul satan, xidmət yox, məhsul satan, təşkilatların əksəriyyəti də, yəni elektron ödənişlərin tətbiq olmasının ən böyük səbəbidir. Yəni post terminalları da hər şey görürük. Yəni vergidən yayılmaq istəyir. Vergidən yayılmaq istəyirlər, ona görə istəmirlər tutsun. Radikal içki deyirlər, bu məndə də olsun bu. Qurular və ona görə bu, yəni həmin o maqazinlər heç olmazdı əgər ona görə dövrə olmasaydı. Yəni nəsə başı vardı. Yəni bu belə olduğuna görə, ona görə məsəl üçün Kaliforniyada və ya Amerikada alış-veriş eləmişsinizsə, saytlarda eBay-də və s. ki, verirəm üçün VAT 0 yazır. Və təzə-təzə başladı, ucu yazmalıdır. Əvvələ, çünki Kaliforniya, məsələn, Kaliforniya ştatında mən orada yaşadığım şey var idi. Tax holiday, vergidən şey idi. Tətili idi. Vergi tətili yaratmışım, 5 ildir. Və bugün də açılıb, izləmişsi, Cənab Nazir Vergi Nazir Fazıl Məlumdə bunun elanını verir. Ədəbiyyədən bir yanlardan səhv. Hələ tam ora. Tam söyləyəm, yəni ola bilsə elektron ödənişlər ədəbiyyat hazırlıq bu məhsulları. O olsa, yəni artıq sizdən bilsəniz ki, elektron şəkildə ödəniş qəbul edildiyi zamanda artıq vergi məsələləri yoxdur. O sizə elə həvəsləndirəcək, o maqazinlərin hamısı elə həvəsləndirəcək. Onlar lazım gəlsin, gedib Silikon Vadisindən adamını gətirib oturduracaqlar, sən məncə bunu elə bu işləsin. Çünki mən bunu Kaliforniyada görürəm. Kaliforniya.com bunun bütün bu şeylərin çox belə güclənməsinin səbəbi vergisizliyi olur. Sonra isə bəlli bir vaxt verdiyin gətirəndən sonra aramat azaltıq da, vərdişi yaradıq da, minlərlə adam orada internetlə alışdırır. Verdiyini gətirə heç kim gəlmiyor ki, ucu vergi gəldi, mən artıq burada almaq istəyirəm. Ona görə, məsəl üçün, gedən sizindən bu dəqiqə aviakasiyanın ətrafında minlərlə travel agency görəcək də, düzdürmü? Gəlin sizinlə o Transamerica gedən Amerika, travel agency tapsanız, nə deyirsiniz deyəm, yoxdur bilən. Niyə? Expedia.com var, Orbitz.com var, məhbəri qaramızı, öldürüb qaramızı. Yəni, bizdə də həmən sənari inşallah olacaq. Bir ayda 3.150.000 oldu və bunun 3.000.000 hesaba üzərinə 150.000 digər merchantlardan oldu. Bu 50% Bsmart, 50% də digər onlayn mağazalar və yaxud da ki, şey. Bu 50% üçün 75.000 manat deməkdir. Yəni, iyun ayında Bsmart'ın... Bsmart səhvəmsə 50.000 dövrə edibdir. Orada qaldı 100, 170-i səhvəmsə parçasında manat 60 və s. Qalan qıxda düşür, aramat az. Onda bu əslində yaxşı göstəricidir. Yəni, nəyə göstəricidir? Bsmart bir neçə aydır və heç bir il olmayıb da yəqin ki, bazardadır və sadəcə onlayn olaraq 50.000 bir ayda şey dövür. Dövür. Başqa offlayn yoxdur. Deməli, məcbur edir adamlar ki, onlayn ödənişlər olur. Onlarda, ümumiyyətlə, onlarda birinci şeydir, yəni kupondur, servis xidməti, məhsul yoxdur ortada. Yəni, onlar Bilisdə, yəni biz Martı yəqin ki, orada diskant kuponlar satırlar, ödürsən, alırsan, sonra gedirsən və o günlər təkcə mənim yoldaşımın kartına 1000 manat keçib biz Martı, mənim günlərimi yoxlamışam. Bir gün səhər səhər mənə dedik, gedək filan yerdə bir dənə şey var, saç düzəldən yer var, orada saçımdır. Amma nə olur, nə məsələ, niyə ora gedirik? Biz Bsmart-dan kuponda almışam, 50% diskantdır. Xarici təcrübə, Bsmart bu bütün qədər Qazaxıstana gəlmiş. Bəli, Qazaxıstana. İşi düzgün qurublar. Bax, məsəl üçün, Bsmart-a qədər xətlər dəyilməsində Ponyaz var idi, Bak Kupon var, bizə qoşulurlar, onları deyirəm. Bak Kupon, Ponyaz, nəsə bir dənə, ən az 4 dənə var idi Bsmart-a qədər qoşulmuşdur. Qrupon modeli idi, Qrupon bir bağlı haqqı yerləyəmək, amma bizə az bəndə xoşluqlar, bir dənə nəsə çıxırsa. Amma ondan qrupon kimi sistem yaradılar. Qrupon kimi yaradılar, o dördü qoşulmuş. Hamısı çöktü, Bsmart ayaqdadır. Belə bir halda, Bsmart bir gün bir kritik qərar verdi ki, mən Azərkarta keçirəm. Keçibdir, var da Azərkarta. Yani. Azərkarta da var. Yani. Onu bu sadəcə olaraq olduğu bir üzərindən əlimiz. Hə, bir yox, biraz düşmə oldu. Amma yəni ki, mən iyulun rəqəmi dedim. Və iyul, ondan əvvəlki ayda hələ
başlangıçta 75-80 daha yüksek. Başa düştüm. Az önce de göre mesela belediyeler kart takipçiden high frame içerisinde ve de hiçbir şey istifadeye bırakılmaz. Ben müşteri yani ben ümmet bilmiyorum oldum. Peki nereye azer kart var? Elinde kart var. Kartın ne bileyim paşamantı kartı. Hiç. Arkasından çıkıp okumuş. Yani bankın kartı. Yani her an bir bankın kartı. Ve bu kartla ödeme şey diyeceğim ama orada niye azer kart seçin? Yani Golden Pay seçin. Ben sadece müşteriyim. Seçmeyi istemiyorum. Çünkü böyle seçine hemen devamı koymasınlar. Bir tane kredi kartından namı gelip özel arka planda bu kartın transaş payment gateway hangisi gelirse onun üzerinden ödersiniz. Bu düşünür mü veya da burada aslında bir nece yani cevap olabilir. Cevap. Efsane olsun ki pazarda biraz istersa pazar düzgün tarafta inşaat edemiyor. Haricden farklı olarak haricden mağaza, internet mağaza bir payment provider seçir ve onun üzerinden arkaptan ödeyişleri kabul edilir. Vahid bir farza göre. İndi pazarda faktiki olarak prosesik mərkəzləri fərqli olduğu üçün və müəyyən şəkildə bir faiz müharibəsi baş verir Azrikarla Golden Pay arasında. Bu səbəbdən artıq faizlər elə səviyyə düşüb ki, komissiyalar mövcudları elə səviyyə düşüb ki, artıq nə Golden Pay, nə də Azrikar daha aşağı sala bilmirlər və yeganə ekonomiya cəhdləri odur ki, Azrikartda xidmət olunan kartlar Azrikart kimi geçsinler. Golden Pay'da olan Milkartda xidmət olunan kartlar Golden Pay üzerinden geçsinler. Ve onun hesabında merchant daha aşağı faiz ödəsin. Bu orta hesabla 2.5-3% ile standart fee. Ancak böyle deyelim de local fee'ler bir prosesin çerçevesinde hem merchant hem kart yerleştiği halde orada biz tamamında 5, belə bir birə qədər düşə bilər. Bir çox nazirliklərdə bu var. Əgər sən bəlli bir ağırlığa sahib olan bir şirkətə çevirdikdən sonra onlar hər hansı bir qaydalar, qanunlar və s. şeylər fikirləşir. Zaman əlbəttə dəvət edirlər. Yəni, çox şəxsən iclaslarda iştirak etmişəm belə uğruna ki, bunu eləmək istəyirik, biz nə düşünürük bu barədə və yaxud da nə görmüşük, nə məhz, bu mərkəzi bankdan olub, bu tip görüşlər olub. Belgiyyə nazirində və s. Yəni, o olur və bizim fikirlərimizə qulaq asılır. Çünki əlində sonunda bunların real həyatda həyata keçirəcək. Bizlərik, biz real həyatda görəndən bizlərik. Ona görə belə, amma yaxud olsa biz nəsə deyək ki, öz dövlət belə ilə bir görəcəklər yoxdur. Çox sağ olun. Bununla bağlı bir yeni bir xəbər deyim sizə bölüşüm. Sosial müdafiə fonda bilirsiniz ki, əsas müştəriləri pensiyacılardır. Bu pensiyacıların savadlıq dərəcəsi o qədər deyil ki, hansı bankdan çəkdiyini, onu bilsin və nə qədər komissiya ödədiyindən məlumat olsun. Belə bir müraciət olunur ki, bu sosial kartlardan heç bir o xərclər alınmasın və deyil, lokal bir səviyyədə olsun. İstənilən bankomatdan da çəkildiyi zaman elə bir əlavə bir xərc olmasın sırf sosial yönlü bir proyektin. Bunun üstündə mənə elə gəlir müsbət ilərləmələr gedir, danışıqlar da gedir. Rəşad, sən bir neçə layihəm olub, harada işləndin? Content providerlarından və təbii ki, onlar da misbeylərinə işləncək. Bir də bu praktikan haqqında bizə danışa bilərsən, problemlər nədir, faizlər, qan edir mi? Azərbaycanda biraz zəngin insanlara məlumat çatdırmaq lazımdır. Ən azından hələ qısa bir nümunə prosesin sistemlərindən danışırıq, biraz başqa tərəfə istifadə. Məsələn, bizdə pensiya kartları var. İnsanlar ancaq pensiya kartını neyinir və ya maaş kartları var da, maaş kimi bir bankomata salır, istifadə edir. Onunla ən cür ATM-lərin istifadəsi çoxalır və insanlar ancaq nəyə tutulabilir. Bu konsollar vergilərimiz və s. düzü sağ olsun, yəni nəsə maraq göstərirlər. Amma bu sabahlar biz o insanlara öyrətiyoruz ki, sən, məsələn, pensiya alırsan, neyse alanda 5 manat yox, 4 manat alacaqsın kredit kartçasını. Onlar onu istifadə edəcəklər. Təbii ki, biz onlara düzgün təhsil verməliyik. Eyni cürdə bu istifadə tərəfdən problemləri deyim. Daha çox bu istifadə tərəfdən də bizim çox problemlər yaşanır. Məsələn, biz PrestaShop və ya mənə digər elektron kart sistemləri, ödəmə sistemləri kimsə istifadə edir, saytları, elektron kommersiya. Çox istifadə edənlər az sayılır Azərbaycan, amma kimsə maraqlandır, məsəl üçün bunu. Mən özüm təcrübə dəstəyəm və tələblərimin birinə tapşırıq vermişdim ki, PrestaShop-u bir də biri OpenCart etmişdim. OpenCart eləmədi tələblərin biri. Amma PrestaShop-u məsəl üçün Golden Pay integrasiyası. Bu integrasiya vaxtı mən gördüm ki, tələbənin evdə problemləri çıxdı. Bu sadəcə olaraq, həmin o tərəfə sabır götürüb onu PayPal-a integrasiya eləsəydi, yarım saat vaxtı gedəcəkdir. Amma bu düzgün, məsəl üçün də, sadəcə
işçilerin sözün yazılması, tələbənin onun dilinə daha xırda bilməsi bu üçün biraz çətinlik çəkir. Sənəddə məsəl üçün girdiyində orada kifayət qədər developer özü məlumat təhlil etmişdi bunun necə inteqrasiyası. Ən azı belə bir şirkətin və ən ucuz Azərkartla Azərkartda inteqrasiya eləmişəm və yəni ki, Golden Pay ilə ödəməsini inteqrasiya eləmişəm və görmüşəm ki, nə qədər problemlər yaşanır. Çünki bunlar tam məlumat vermirlər. Ya ingiliscə yazır təlimatı, ya rusca yazırlar. Azərbaycanca heç nə yoxdur, yox səviyyəsindən deyil, yoxdur, siz düz deyil. Yəni məlumatlarımız çox azdır və bu inanda biz yəni kəsində bu developerlərə və ya son tərəfdən yəni ki, bu istifadəçilər hansı ki bu xırda insanlar var ki, onlar elektron konversiyanı başqa ölkələrdə tez bir zamanda inkişaf etdirirlər. Yəni bu İngiliz Azərbaycanda ilk ilə Aramatas, Besmartas və s. əldə sayılan saytlar olsa, digər ölkələrə gedəndə bunlar milyonlarla olur ki, rüqatda da qalmır. Hər bir artıq regionlara və s. bölünür də. Amma bizdə bunun az olması və s. səbəbi düzgün inteqrasiya olması və ya düzgün olan məlumatı verilməməsi. Mən özüm şəxsən internetdə mümkün hər bir şeyi onlar ödəməyə çalışırım ki, amma daxil ödəmələrdən çox mənim xarici ödəmələrim olur. Yəni Azərbaycan yox, xarici saytlara ödəmələr olur. Mənim maraqımda ki, milli kart bu barədə yəqin informasiya verə bilər. Azərbaycan xaricilə ödənən statistik məlumatlar nə yerdədir? Yəni nə qədər pul Azərbaycandan xariciyə gedir bu sayda? Facebook olsun, eBay olsun, Amazon olsun, nə qədər ödəmələr edir? Yəni mən notebookumu Amazondan almışam, nə bilim, Kiksin eBay-dən almışam. Facebook ilə qədər ödəmə edirlər. Yəni bunlarla bağlı statistika verə bilərsiniz. Boşlu fərid ayda 3 milyondan yarım dövr. Fəridin dediyi qiyməti dəfələrlə artır ya faizlə artır. Mən müqayisə edirəm. 3 yarım fərid dövr edirsə, faktiki olaraq Azərkart Milli Kart deyəndə faktiki olaraq Milli Kartın e-commerce tərəfində Golden Pay baxır. Biz müstəqil oyunçu kimi bazarda e-commerce ilə məşğul oluruq. Ancaq siz sırf emitən tərəfinə deyirsiniz. Bəli, bəli. Sırf məsələn kartın bir kart üstündən dolayı belə deyirəm. Sırf emitən tərəfindən daxili, ölkə daxili və ölkə xarici internet əməliyyatları götürsə, ümumi dövriyyədən demək olar ki 5% ölkə daxilidir. 95% ölkə xarici. Mən də əsas rəqəm elə Rusiyada buyurur. Bu burada əsas yenə də bir məsələ var ki, nəzərə almaq lazımdır ki, yerli bazarlar var. Həmin bu Golden Pay üzərindən, həm Nord Telekom. Yəni kifayət qədər qaldırmaq olar da pazarı, yəni bu qədər kifayət qədər xoş. Bir məsələ var, onu da açıq danışaq. Faktiki olaraq eyni kompüterləri, telefonları siz daxili bazarlarda, internet mağazalarda da ala bilərsiniz. Sadəcə xaricdə niyə alırsınız? Çünki orada ucuz başlayır. 70% daha ucuzdur, məhəl. Cəmi sizin sualınıza cavab olun. Xarici eBay-dən, yəni Amazon-dan siz kanal ödəyişlərinizi ödəmişsiniz ki? Onlar tərifdən ucuz ödəməyəcəklər. Aydın məsələdir. Sadəcə, siz müəyyən bir şey var da. Biri var həmin iynə məhsulu, biri var müəyyən cüzi miqdar olan bağlısı. Məsəl üçün, mənə gəlmə 50 manat, 100 manat bağlısı, da ki, 1 manat, 200 manat bağlısı, mən buradan anarki daha tezləsin, mən bir ay gözləməyim ondan gəlsin. Amma kimət fərq var? Yəni bu, təkcə internetdən aid deyil, ümumi ölkə infrastruktur. Mən Azərbaycanda telefon satan Lüboy Mağaz, NLT, World Telekom, Al Telekom, kimi tanıysa da Mobi Telekom, yani kimi tanıysa, hansı oldu pek hoşlu? Hani sual verir, hansı zor aradan alışverişiniz? Yetişir. Ama gelirsin hemen o Samsung Galaxy'ni alırsınız oradan da. Hem kıymetine göre hem de... Esas kıymetine göre. Yani esas kıymetine göre. Ama esas kıymetine bu World Telekom deyir ki, sen bunu internet üzerinden alsan, bunun üstünde 18 adresi var. Hansı ki o kıymetini baka baka getirin. Sen de fərdi aldığına göre mal, sen gömlükdə ədəviz ödəmirsən, bu sənin fərdi aldığın bir mal. Sen onun məsəl üçün tonlarla Galaxy gətirsən, sən də verir görə məlumatırsan. Aslında orada görür ki, sən o Galaxy başa gəl, VAT-siz, Amerikada bayaq dediğimiz kimi ədəviz qiyməti. Fərqi diqqət edəsən, 18-20% fərq olacaq, açılım bilməsin. Sən ucuz başa gəlmədən kompüteri almaq Amerikadan nəyi qazanır olsun. Sonra bu da dövrəyə yaratmadır. İndi gəl, sonra deyirsiniz ki, bu World Telekom inteqrasiyası daha da rahatlaşdı. Onsuz da yoxdur dövrə, niyə yaratmadır? Buyurun, Osman Bey. Ben Fərid Bey, bu cevabım. 5% yerli, 95% bunu ben çıkışlarımla ben işlerim. Siz de çıkardım. Biz de uzun müddet bu rəqəmə qaldırız. Ama senin cevabın deyip ki. Biz Ops'ta bu meseleyi paneli... Size maraqlıdırsa biz dəqiq rəqəmlərini çıkardırız. Çok doğrusu biz Etopsiyon yaxınlarda, Etopasiyonun yaxınlarda, xaricdə, bir daha ölkə daxilində qiyam verilir, nə qədər pul xərclənir, rəqəmi çıxardır.
çıxartmışdı. Mən özüm də təəccübləndim, heç inanmadım ki, o qədər pullar xaricdə xərcləndi. Ancaq gəlirəm, real olaraq alış-veriş üçün də o rəqəmləri çıxarda bilərik. Ancaq demə də bu rəqəmlər milli kart daxili banklar üçün doğru olacaq. Bu bütün bazar üçün fərqli olacaq. Sizə təşəkkür edirəm, canlarım. Belə şəffaf və açıq deyək ki, bu qədər qarşıdırıq, bu səhvə çıxışlarına. Nəyə görə edirik? Mən sual verək, biz onu zəhvə gətmişsəm ki, bizdə komanda xeyli cəhv verək ki, bu Azərkartdan bağlı məsələ çələyək, yarısı bu işlək gəlsin, bizim startuplara, uşaqların xeyli sualları var. Çox təəccübləndim ki, yəni adətən bazar qaydalarını və biznes qaydalarını bunlar bizə pul verməliyik ki, mənə də çıxarlar. Bizə pul deməliyik. Ki, çıxardıqlara şərait yapmadılar. Nədənsə bu həmişə bir iki dəfə cəhd olurdu və cəhdimiz bizim uğursuzluğa düşər oldu ki, bunlar publika qarşısına çıxmaqdan, suallara cavab verməkdən imtina edirlər. Yəni, mən necə izah edeyim bunu? Mən, məsələn, ictimai alamadım. Mən, məsələn, yox, bir məndən sual soruşum. Mən necə izah edeyim? Mən bilməm. Necə izah edeyim? Bu, bazarsa, səndə sağlam rəqabət varsa, bu sizin yalnız olmalı. Sizin sol tərəfiniz olmalı. Ki, mən də var ama. Yox. Deməli, burada sərbəst yox. Burada başqa. İndi mən sualım dedi, yekunlaşdırılarsınız. Mən mənim subyektiv fikirlərim dedikcə. Siz bu Medikant və Azərbaycan. Mənim məndə olan məlumat odur ki, sizin aranızda hansı bu Azərbaycan. İkinci məlumat ondan ibarətdir ki, ona yaşıl ışıqdı, bəzən sizə qeyd yaşıldı. Bax, bunu da siz, mən istəyərdim ki, bunlara bir aydınlıq gətirərsiniz. Əlbəttə, indi siz bəzi şeylər açıqlama edilərsiniz. Bu bir. İkinci də, yəni burada sərbəst azad rəqabət var mı? Üçüncü oyuncu üçün də yer var. Sual belə idi. İkinci tərəf ondan ibarətdir ki, bu banklarla özlərinin prosesi mərkəzləndiyəsi yaradılar edirlər. Onda bəs siz 2-3 ildən sonra siz nə edəcəksiniz? Bax, belə şeylər gözlənilir. Burada nə baş verəcək? Təşəkkür edirəm. Nədir sosialım, siz mənə əlavə Safas Azərbaycandan kimi tanıyırsan gəlsin. O, bu sırf texniki bir məsələdir, açıqlığı. Hər bir şirkətin üzü var, yəni phase of the company, hansı ki, çıxışlarda, tədbirlərdə və s. iştirak edə bilər. Yəni, bizdə Medikartda Cəlal mənə İlqar olur. Bizdə mən olmayanda Nayna xanımdır. Yəni, ikimizdə də nəsə alınmayanda, yəni, o şirkət sadəcə təmsil olunmayacaq. Azərbaycanda da Cahangir müəllimdir, onların PR və Marketing Departamentinin müdürü. Və yəni, şəxsən özüm telefonla danışdım. Yəni, Cahangir müəllim olub ki, iştirak edibdir. Yəni, tədbirlər yaradacaq. İnternet forumu vaxtı ilə bir rəhmətli bir portal var, yumruğun nöqtası. O bir internet forumu keçirmişdir. Orada məsələn, Cahangir iştirak edilmişdir. Yox, ona da gələrdi. Yəni, gələrdi, sadəcə özü Bakıda deyil deyə gələrdi. Yəni, məncə Azərbaycan, yəni, o şey odur. Başqa bir şey yox. Qalbı soğuk insanlara qocalar cavab versin. Bu prosesin qərin amansız müharibəsindən qayıdarkən yenə də rəqabət bazarda 45 dənə sərfələnməmsə hazırda hələlik bank var və bu bankların üzərində nəzərə alsaq ki, əsas həm bizim, həm Azərbaycanın biznesini banklar təşkil edir. Bir-birimizdən bankları çalışaraq götürək. Ona görə bu baxımdan biz də eyni şəkildə, onlar bizimlə necə rəqabət edirik, biz də eyni şəkildə rəqabət göstəririk, rəqabət edirik. İkinci məsələ qayıdarkən bu in-house processing mərkəzlərin yaradılması ilə bağlı. Yenə də bax, digər ölkələrin təcrübəsini nəzərə alsaq, Türkiyənin özünün də, Avropanı keçmiş MDB məkanında olan ölkələri nəzərdən keçirsək, İstər istəməz orada həm in-house-lar var, böyük banklar üçün, həm də multi-banking processing mərkəzləri var. Burada istər istəməz bir neçə banka xidmət göstərən processing mərkəzləri olacaq. Bu, qaçılmaz bir haldır, çünki bazarda fərqli ölkələrdə banklar var. Böyük bankları əlbəttə ki, biznesin həcminə görə sərf edilər ki, tam şəkildə özlərinə xidmət göstərsinlər. Ancaq orta və balaca banklar üçün bu cür yenə də həm processing mərkəzinin yaradılması, həm də saxlanılması hələ bir həm işçi baxımından, həm də maliyyə baxımından hələ asan bir iş deyil. Kifayət qədər sərmayə tələb olunur. Up-to-date olmaq üçün illik sərmayələr tələb olunur. Burada bir dəfəlik investisiya deyil. Ona görə orta və balaca banklar üçün gələn ortaq bir
belə deyək də, tərəfdaş deyəmi, ya şirkət deyəmi, belə bir tərəfdaş olmalıdır, olacaq və yeri də var. Əfsuslar olsun ki, əksər hallarda banklar bu in-house macərasını, belə deyək də, düzgün xərclərini hesablamayıb girirlər. Əksər hallarda yalnız direct postları birbaşa xərclərini hesablayırlar. Ancaq burada həm indirect postlar var, həm davamlı investisiyalar tələb olunan bir sahədir. İndi Adabankın nümayəndəsi qeyd elədi ki, burada modullar, bilmirəm, yeni xidmətlər falanlar ortaya çıxarmalıdır. İnanın ki, bugünə qədər bir pulsuz modul olmayıb ki, millikar kimdənsə o modulu pulsuz əldə etsin və bazara bıraxsın. Hətta öz development şöbəmiz var. 3 nəfərdir lazım olanda 8-10 nəfər alan bir işi tuturuq hansısa bir layihələr üçün. Özümüz də development edəndə də pulsuz başa gəlmir, azından o işçilərin maaşı ortalığa çıxır. Ona görə elə sahədir ki, mütləq üçüncü tərəflər, third party-lar olacaq bu sahədə. Düşünürəm ki, aydın oldu sual cavabı. Bizim panelin vaxtı demək olar ki, bitir. Mən son bir dənə sual vermək istəyirəm, sonra tamaşaçılardan da bir sual var. Bundan istəyirəm yekunlaşdıraq paneli. Bayaqdan bir neçə dəfə bu PayPal-ın adı çəkildi. Bizdə olan məlumata görə Azərbaycanda elə bir şərait yaradılıb ki, PayPal bura gələ bilmir. Mətlə, bu nə deməkdir? Sizin buna fikrinizə niyə gəlmir? PayPal axı gəlsin, çıxsın. Bak, icazə verin, bu sualı mən cavab verin. Mən neçəniz dəfə işləyirəm ki, siz gəlir olsunuz. Aeroportda da görmüşsünüz, yalnız PayPal bura gəlsin, sən Apple Golden Pay. Sadəcə yəni PayPal elə bir balaca bir şirkət deyil ki, onun qarşısını yəni ki də hər hansı bir yəni belə bu Apple hardan çıxdı? Hətta üzr istəyirəm bilmirəm. Hətta bu yaxınlarda səs vermə belə qəşəng PayPal hazırlığına gəlsin. Mən şəxsən özüm Ya, ülvi də təsdiqləyər, orada biz şey deyirik, startup 4 il olanda PayPal var idi, orada da söhbət oldu o barədə. Papel Azərbaycanda, yəni həqiqətən, yəni, mən sizə deyirəm ki, 5 ildə özümüzü öldürüb, bu bazarın həzmi 3 milyondur. Yəni, bu, o da ancaq böyle kommunal vəsait tipli ödənişlər üzərinə görə. Yəni, bu bazar hələ həqiqətən, maddi cəhətdən PayPal üçün maraqlı bir bazar deyil. Gəlməyəm ona. İkinci, qanunvericilik məsələləri var. Yəni, Azərbaycanda bu günlərin qanunvericilikdə PayPal kimi işləyən təşkilat, hansı ki, pul qəbul edilmə və s. Bunlar hamısı, orada onlar qanunverici yoxdur, boşluqlar var. Yəni, məsəl üçün ki, pul qəbul edilir, sonra pulu vermək və s. Bunlar hamısı depozit xidməti və s. Bunlar hamısı elektron pullar, bunlar hamısı lisensiya tələb edən şeylər, yəni ki, açıq da açıq, bilinməyən, lisensiya tələb edən deyil və s. Bu məsələ var. İkinci, o pul kəşf edilməsi, money-laundry və s. onun nəzarət mexanizmləri var. Bütün bunlar hamısı da boşdur. PayPal-ın Azərbaycana gəlməməsinin səbəbi budur, başqa heç bir səbəb yoxdur. Yəni, Golden Pay, Azərkart bu tip sistemlərdə hal-hazırda çatışmayan əsas bir şey odur ki, yəni B2B sistemlər üçün yəni ki, bir imkan yoxdur. Yəni ki, mən pulumu bir yerdə topluyum, sonra lazım olanda C2C topluyum və lazım olanda banka köçürməliyim və ya kimsə hesabına köçürməliyim və s. Yəni, PayPal-ı PayPal olan əsas tələb budur məncə. Bunlar bunun üzərində qanun şey olur. Təsəvvür edək, sənlər belə bir situsi sistem olsa, bu mülki kimi boşluqda o vergi məsələsi olur. Çünki orada vergi bir şey eləyə bilmirsən, o böyle oxşur ki, mən burası sənin cibindən çıxartmaq. Yəni, biri məsəl üçün e-ticarət saytı açmaq istəsə, bu saat Azərbaycan sistemlərini istifadə edə bilmir. Yəni, nəyə görə biz tələb edək, məsələn, fiziki şəxsən, VÖN-ə olmalı və VÖN-də hesabı olmalı. Çünki biz o pulu kartdan silib, yəni azərbaycan qanun verici bugün onu tələb edir. Pulu kartdan silib yatırmaq lazımdır həmin müştərinin VÖN-də hesabına. Həmin o hesabdan da adam vergi ödəyir. Yəni bu Azərbaycanın sahibkarlıq fəaliyyəti göstərmək üçün qurulmuş bu qanun vericilik bunu tələb edir. Başa düşürəm, amma hər halda bunun üçün bir hər yolu tapılsa yaxşı olar. Çünki nə qədər adam xarici sistemlərə qaçır bu problemə görə, yaxşı olar ki, daxili sistemlərimizin istifadə edəsin. Buna da hər yol gəlir ki, siz və Milli Kart tapacaq. Buyurun, tamaşaçıların son sualını dinləyək və üzr istəyəmcək. Vaxtımız tamamdır. Yeməklər soyuyur. Bayaq Rəşad bəy dedi ki, sizdə təhlükəsizlik yuxarı səviyyədə qurulub düzdür. Və bizdə şəxsən mənim öz evdə rastlaşdığım hal, hər hansı pulu, mən özüm hesab azlanı ödəyirəm. Yəni, müəyyən kommunal ödənişlərə hesab azlanı ödəyirəm. Mənə deyilən birinci cümlə bu olur. Kartdan ehtiyatı ol, pul seçməsindir.
Yani evdekiler her hansı bir geri kontür sahasının adamlarıdır. Ya həkim, ya mənliyim, ya tutaklarsan ki bu buranın öz işçileri kartdan alır, kontür sahasında anlaşıyordur. Siz o işçiler, elə tip adamı, siz özü de bayağı dediniz ki, hamı özü öyrənməlidir, tutoriallarda nədir, bu məsələt deyil. Yani siz böyle fərdi kişimizdir. Bəs yaxşı, əgər elədirsə, onda siz bu tip qeyri-kompüter sahəsinin adamlarına təhlükəsizliyilə 100% zəmanət verdiklərindən, yani verdikləri var edər. Hansısa bir tədbir görmüşsünüzmü, nəsə bir sıxırıcı, nəsə bir hazırlanmış 100% zəmanətdə inandırmışsınızmı ki, həqiqətən də bu adamın kartına bak. Yani mən proqramçıya, mən bilirəm ki, o necə edilir arada proses. Amma onu bilməyənlər var. Onlara, onlar üçün məsələmişsiniz. Okey, bax. Mən hələ həyatımda heç vaxt Facebook reklamını görməmişim. Heç vaxt. Nə eBay reklamını görmüşüm, nə Amazon reklamını görmüşüm, nə bildiyimiz Amerikada yaşayanlar deyəm, nə billboard görmüşüm, nə radioda reklam görmüşüm. Heç vaxt həyatım var. Facebookda hamımız nəfər qoşuldu. Word of mouse-da, dost-dosta dedi və s. Deməli, nəfər bütün bu ailədən e-commerce-da ən yaxşı inkişaf yolu. Biz hesabımızın özündə survey bildiyi bu yaxınlarda qoyacaq, orada cavablar görürüz, bunu biz təxmin edirik. Ən böyük inkişaf Word of mouse-dan başlayır. Deməli, bir early adopters deyə bir qrup var. Yəni, bu risk ala bilən, bu şeylərdən pis yaxşı başa çıxa bilən bəlli bir qrup var. Deyək ki, bunların sayı azından 20 min, məsəl üçün deyək. Bu hesabat kimi bir sistem yaranandı, bu 20 min adam, okey, gedirlər və bu işi görür. Sonra həmən bu 20 min manada adam başlayır ətrafını, hər əsli 3 nəfərə edukat edən. Sən uğurlu biznes olur, uğurlu biznes olur. Və bu şey, e-biznesdə bu belə bir qayda var da, deyək ki, successful prosesi, yəni uğurlu bir şey, bir adam 3 adama deyəcək, uğursuz bir şey bir adam 10 adama deyəcək. Yəni, deyək ki, belə dedik, golden pedal problemi golden deyə bilmərəm, olur. Amma yəni, məsəl ki, 300 min transaksiyadan tutalım bizdə, deyim sənə, yəni 0.001% bizim bugünə problem şeyimizdə, reytimiz. Məsəl biz bilirik ki, o problemi yaşayan adam ən az 10 adama dedi ki, mən ödədim, valla getib düşmədi balansa, bir də ödəməyəcəm, ya da nəsə oldu, yəni, baxır adamın özündən asıldı. Amma bizə böyümüşdürsə bunun səbəbi olub ki, uğurlu sayı çox olub, 3-3 deyə deyə gedibdir. Yəni, Facebook deyə artdı, eBay deyə Amazon'da. Mən nəyə gətirəm sözümdə? Mən hesab edirəm ki, 9 min adam, milyon adam Azərbaycanlı bu kabinetə belə girir, tut training keçər, mümkün olan bir şeydir. Mən sualım Fəlim bələdi. Demək, bank standart səhv etmirəmsə, Webmoney-ni hazırda dəstəkləyir. Webmoney ödəmələrini, merchantlar yəni, oraya hesablarına elan bulur, yedir, oradan əvvəşdirə bilirlər bank standart. PayPal bu tipli zorallıqdan edə bilər. Əlbəttə burada hansı bir partner bu məsələdə yanaşdı bu məsələyə və yaxud da ki, yanaşmasını icazə verirsən. Yəni, bəyəm siz saydığınız problemlər məncə bu şəkildə qısa yoldan həmdə olunmaq imkanı var. Sadəcə olaraq düşünürəm yəqin qarşısında. Birinci məsələ, mən onlarla danışım. Birinci məsələ, bazar varlıqsızdır, rəqəm çalışır. Ola bizim Vermanin desəyim, görəsəm. Əslində o düzdür, yəni ki, bankın özü maraq olmalıdır. Verbaniyə standart, bank standartın özü maraq olmalıdır. Necə ki, bu çəkləri aktiv əmək üçün cəmin ki, bank var da Azərbaycanda. Yəni ki, bu şeylə əslində bank özü maraq göstərməlidir ki, onu gətirsən və burada təhlükəsini göstərə. Əgər rəsmi ofisini aça bilmirsin, hər halda cümləyə olaraq bizə səhvələmişsə, o məncə bank özü maraq olmalıdır. Onun üçün də bir developerlar var, yəni ki, hansısa bir bankı bu şəhərdə lazımdır ki, hər tez olsun deməliyim və s. Hər kəsə təşəkkür edirəm Fərid bəy, cavabı elmi və dəyəşəm. Çox sağ olun.